Salam əziz uşaqlar, gəlin birlikdə bu şəkli təsvir edək. Gördüyümüz kimi parkda bir neçə uşaq göstərilmişdir. Hər kəs bir işlə məşğuldur. Mən öncədən bu uşaqlara ad vermişəm və gəlin bu düsturdan istifadə edib bu uşaqların hərəkətlərini təsvir edək. Yəni zəhmət olmasa bu düstura baxın. Deməli, birinci yerdə addır. Biz birinci onlara ad verməliyik. Mən öncədən ad vermişəm. Ad verdikdən sonra deməli plus to be formasının is forması işlənəcək. Sonra onun etdiyi o hərəkət də deməli feildir bildiyimiz kimi. Mən sadəcə olaraq feil yox, hərəkət yazmışam və o hərəkətin sonuna ing formasını, yəni şəkilçisini əlavə edəcəyik. Ondan sonra da ikinci dərəcəli üzvlər işlənə bilər, əgər ona ehtiyac varsa. Deməli, birinci baxırıq, Ben nə edir? Ben qaçır. Düzdür, qaçmaq da ki, run feilidir. Gəlin bura. Ben çox sadədir. Ben yazdıq. Ben is qaçmaq, run, hərəkət, run qaçmaqdır. Ing formasını, ing formasını əlavə edirik. Running olacaq. Sadəcə burada n hərfləri qoşalaşır. Deməli, Ben is running. In the park sözünü də əlavə edə bilərsiniz. Yəni bu şəklin əvvəlində biz gözəl bir günəşli gündür, deməli parkda çoxlu insanlar var, onlar müxtəlif işlərlə məşğuldur və bu üç cümləni də biz əlavə edə bilərik. Mən sadəcə olaraq onların hərəkətlərini sizə göstərirəm. Birinci artıq deməli cümləmiz hazırdır. İkinci cümləmizə baxırıq. Jane deməli itini gəzdirir. Qayıdırıq bura, yazırıq Jane is, bura qədər hazırdır. Gəzmək, gəzdirmək, walk, yazdıq walk, ing formasını əlavə etdik. Jane is walking, burada nöqtə qoysaq, yəni Jane gəzir. Amma gördüyümüz kimi Jane itini gəzdirir. Deməli, is walking her dog. Yenə burada in the park sözünü əlavə edə bilərsiniz. Deməli, növbəti Ted topla oynayır. Gördüyümüz kimi yazırıq Ted is playing, yəni play olur playing with a ball. Niyə futbol demirik uşaqlar? Çünki futbol kollektiv oyundur. İndi burada da bir neçə nəfər yoxdur, o topla oynasın. Ona görə biz beləncə desək daha yaxşı olar ki, Ted topu ilə oynayır. Deməli, is playing with a ball. With his ball da deyə bilərsiniz. Növbəti deməli Kate velosiped sürür. Velosiped sürmə ifadəsi nədir? Deməli ride a bike. Deməli Kate is ride feili olacaq. Riding is riding a bike. Yenə deyirəm, hər cümlənin sonunda in the park demək olar. İndi burada bir dəfə desək daha yaxşı olardı. İndi hər dəfə də desək biraz da düz gəlməz. Yəni eyni sözü hər dəfə təkrarlamaq da düz gəlməz. Amma yazsaz da o da problem deyil. Deməli, davam edirik. Deməli, Max deməli oturubdur skamyada və kitab oxuyur. Bu qəşəng cümlə alınacaq indi. Deməli, yazırıq, buradan yazıram. Max is oturmaq, sit, oturubdur, is sitting, arada skamyada, on the bench, and və oxuyur. Daha izə ehtiyac yoxdur, çünki bir nəfərdən söhbət gedir. And reading, read oldu, reading. Book'u burada yazın. Belə bir cümlə alındı. Və sonuncu uşaqda deməli, kimdir bu? Alex'dir. O da dondurma yeyir. Deməli, gəlin bunu da düzəldək. Alex is yemək, eat feilidir. Onlar eating. Alex is eating an ice cream. Belə bir maraqlı inşamız alındı uşaqlar. Sağ olun, növbəti roliklərdə görüşəcəyik.